Okey, selamlarım dostlar. Deməli, taksi çözdürən maşın gəlməlidir, bugün gəlməlidir. Təzə maşın servisə vermişəm. Niyə vermişəm, onu indi maşın götürəndə deyəcəm. Gedirəm servisdən maşını götürməyə. Və teleskop almışdım. O teleskopu da aparıb qaytaracağım. İndi onda videosunu indi paylaşacağım. Mən maşını gözləyəcəyəcə. Gözləyənə qədər siz də o videoya baxın, sonra keçək videonun ardına. Bu günlə biraz çox gəzəcəyəm. Dedim, gəzirəm, həm də bir dənə vlog çəkim sizinlə paylaşım. 1000 dənəli puzzle Aytan xanım yığıb. İndi hal-hazırda 2000 dənəli puzzle üstündə işləyir. Bunu Walmart'dan alanda videosu var idi. Kim videoya baxmayıbsa, yuxarı tıklayıb baxa bilər. Burada böyle bir dənə karabuka gəlib mənə. İstəyəm, ən çox qardaşım sevinəcək bunu. Görəndə. Bizdə belə çox bağlı bir şeydir. Hələ ki, ucuz variantını almışam ki, baxaq görək necə işləyir nədir. Bu teleskopdur. Diyafragması 5.7-dir. Okay. Pis deyil. Bunun diyafragması da var imiş, mən bilmirdim. Bunu elə bil ki, belə bir şeydir. Yani bunu hamısını quraşdıracağım, ondan sonra bir, buradan görüntülərdə, ayın görüntüləri görürüm ki, olsa çəkəcəm. Bir saatdan çox vaxt keçirdim bununla. Axırda belə qərara gəldim ki, bunu qaytarım. Çox dişovar şey. Hər şey bir-birindən ayrılır, tərpənir. Ki, bunu qaytarım. Lazımla biraz bir yaxşısını alırım. Bura bizim məhlədir. Qısa olaraq buranı görsədim. Ah, Lexus gəlməlidir. Buradan maşın salonuna qədər. 10 dollar pul yazacaq. İndi özün yaxşı aparsa, yaxşı söhbət olsa tip də verəcəm. Demə çoxları maşın videosunu gözləyir. Maşın videosunu çəkib paylaşacağam, amma o videodan qabaq bir dənə çox möhtəşəm bir dənə video var. Onu hazırlayıram. Onu hazır edeyim, paylaşım, ondan sonra maşın videosunu paylaşacağam. Ha, maşın gəldi. Lexus'ıydı. Heç nə verməyəcəm. Konfor sakaz vermişdim ki, sakit, səssiz gəlim. Bir dənə özündən bir dənə mahnı qoymuşdum. Bütün yol boyu qulaq astı. Dedim, mən də heç nə verməyəcəm. Hə, dostlar, maşını götürdüm. Hər şey qaydasındadır. Heç bir problem yoxdur. Və gedirəm indi Amazon'dan aldığım bu mənasız teleskopu qaytarmağa. Və ondan sonra gedirəm bazarlıq eləməyə, ondan sonra da qayıdıram evə. Qaytarmaq üçün belə bir mağazana içsən, girsən, görürsən orada yazır Amazon Return. Belə mağazalar gətirib açsan üstlərinə və heç bir də pul ödəmirsən. Məndə gez gəlmişdi, birinci səbəb. İkinci səbəb də quraşdıran yerdə nəyəsə xarab oldu. Ona görə mən də qaytarırım. Burada, ha, okey. Sıra buradadır. Burada dayanacağım və qaytaracağım. Görürsən, məndən başqa iki nəfər də var burada. Bu mağazada birinci dəfə gəlmişəm. Bu ərazi olmayısa birinci dəfə gəlirəm, bilmirəm nə ərazidir. Qaytardım, belə bir kupon verirdi, 25% endirim əldə edə bilərsən, burada nə salsan. Bu saatdan xoşum gəlir, Seiko imindir bundan. Endirimlə görürsən, neçə ala bilərəm mən bunu. Burada 15% endirimləri var, məndəki 25%-lə. Görüm nə qədə edir, 15, 25, 30, 40% indirim. Kim 40% indirimlə bu saatı götürə bilsəm, yaxşı qiymətə götürərdim. Heçə vaxtda gözümdə qalır bu saat. Evdəşilər dəli olacaq, bana bu saat alsın. Əsəbləşəcəklər hamısın. Güzel bu nədə saat alsan, 3-nə almışam, bu 4-cü olacaq. Xəstəliymiş bu da. Burada başqaları da var, bu Citizen bu saat da qəşəndir, sonra Seikon bu bir dənə də bu saati var, bu da qəşəndir, buradan qiymətini görmürəm, başqa belə saatlar da var, kiminlə saatlardan xoş gəlir, hansı saati alıb özü üçün aşağıda kommentlərdə yaza bilər, sonra da mən də bir gün öz saatlarımı bölüşərəm sizlə,
neler almışım sana bu saatlik aşende. Bunlar enerjiyle işliyor. Güneş enerjisine, bir de adi ışık enerjisine. Daha bunlar. Daha bunlar. Enerjiyle işliyorlar bunlar. Batarya yoktu. Ömürlüydü. That's an amazing watch. 250 and the, before the tax. Before the tax. I'll have to go on the register and then figure out what everything will cost. Özümü daha güclə saxladım ki, o saatı almayım. Özümü zorla saxladım. Amma əgər mən qayıdıb o saatı götürəcəyəm. Çox dəyişən saat idi. Ayda necə xoşum gəlir o saatdan, biləsiniz. Çox xoşum gəlir, çox. Yoldaşıma deyirəm, bicycle almıram, saat alıram. Deyir, yox, saat alma, ged bicycle al. Ah, gedəm o sözə görə mən. Bilmem, gəl gedəm özü ilə danışam. İstəsəm alaram, prosto. Xətrinə dəymək istəmirəm də. Ona görə gələk özü deyilsin, hə, al. Mən də rahat-rahat aldım. Sonra deyəcək, mən dedim, onu al, sən bunu aldın. İstəmirəm, xətrinə dəyim, amma belə geçsə, sən sürpriz eləyəcəm ona. Gələk onun üçün nəsə alam, sonra da bunu alam. Belə ört bastırım. Aytan xanım, bu videoya baxanda yəqin güləcəksən özündə. Mənim dalımca nə danışır? Məndə bir dənə xasiyyət var, bəlkə də mən çox şeydə kömək eləyir. İstədiyimi həmişə əldə eləmək xoşlamışam. Yəni, bəzən olub ki, özümün vaz kəstirmişəm, demişəm ki, şey, okeydə bu mənə lazım deyir. Yəni, həyatda mənə nə qədər təsir eləyə bilər bunun olub-olmamağı. Və biraz götür-qoy eləyirəm, görürəm ki, nəsə pulla alınası bir şeydirsə, deyirəm ki, okeydə mənə indi bu saat lazım deyir və almıram. Amma bəzi şeylər var, istəyirəm. Arxırı kimi gedirəm və onu əldə edirəm. Və heç vaxtda belə, yəni, peşman da olmamışam nəyisə belə. Üstünə gedib almışamsa, ya nəsə eləmişəmsə. Onca həmişə çox vaxtı ürəyimin səsinə yox. Ağlım mənə nədir, onu eləyirəm. Amma bəzən də saxlaya bilmirəm özüm belə şeylərdə. Nəyisə almaq gələndə. Özümü çox vaxt saxlaya bilmirəm, amma bu səfər saxladım. Amma ola bilsin də saxlayamadım. Hə, dostlar, nə fikirləşirsiniz? Mən o saatı aldım, almadım. Komentlərdə yazarsınız, fikrinizi bildirərsiniz. Mənə çox maraqlıdır, mənə nə qədər tanıyırsınız, nə qədər tanımırsınız. Videonun sonuna baxın, biləcəksiniz, mən o saatı almışam yoxsa yox. Komentlərdə də amma internetdən yaza bilərsiniz. Heç kim qabağa verib baxmasın. Okey, sonra kimi baxın, görəcəksiniz, nə baş verir. Gəlmişəm marketə. Bura İran marketidir. Buranı gəzmədim, adam çoxdur burada. İranlılara çəkəndə biraz bitəri olurlar. Burası da adı bizim marketlər kimidir. Burada halal kolbasalardır, burada ət falan hamısı halaldır. Buradan alıram bəzətlərdəki alıram obrisi marketdən, səbzindən. Səbzinin videosu var, gələk baxa bilərsiniz. Belə, indi nə almışam mən? Burada ət, kolbasa, toyuq. Ondan sonra simitik almışam. Bir dənə də şey alacaq, mərcə alacaq, sonra gedəcəm evə. Burada görürsünüz, cürbəcür ədviyyatlar var, nə qədər ədviyyat var. Bilinir ki, İran marketidir, ədviyyat çoxdur. Orada da hamısı ədviyyatlardır. O tərəfdə də ədviyyat qarışırlar. Mərzi götürdüm buradan, 2.19-dur. Burada başqa şeylər də var hazır paketlərdə. Lobiya falan, nə üstü tapmaq olar. Burada da şorabalardır, İran, hələ bizim Lənkəran tərəfi oxşur bulan şorabaları. O günlər mən buradan badımcan tutması almışdım, çox qəşəng idi. Yəni, belə şeylər burada çox asan tapmaq olur. Əvvəllər bilmirdik, haradan alacaq, nə inəcək, amma indi bütün hər şeyin yeri bilirəm. Bakıdan nə alırımsa, demək olar ki, Los Angeles-dən hamısını tapıram İran marketlərinin sayəsində. Okey, indi buradan çıxıram. Turşu tutmaq üçün cürbədə sirkələr də var.
Benim en sevdiğim sirke. Bir tane töre götürürüm ve gelirim. Burada düğüler de cür, neçe cür düğü var, cürbedür. Növler, her növde düğü var burada. Buradan düğü de geçen düğüler gelir buraya, alır o bizde, hoşumuza gelir. Sarımsak tutması da var burada görürsünüz. Bu kısa alışverişiydi ve 98 dolar 27 cent tuttu. Okay, ben hazır, Meryem gel. Okay, hazır. What do you want, sir? Do you have a chicken nuggets? Chicken nuggets? Yeah. Yeah. I want to get the chicken nuggets, okay. French fries. Oh, be careful. Okay. Cookies. That would be $2. Thank you. Thanks so much. Thank you. That would be $2. Excuse me, what's your name? Vatana millete hayırlı olsun. Evdeymişim ben deyiz. Hiç mıhfıra bilmiyorum. Evde hiç mıhfıra bilmiyorum. Ama dedi sen ne de usta, sen hiç mıhfıra bilmiyorsun dedi. Doğrudan da divara mıhfıra bilmiyorum. Hem şairi saç yedi. Bu ne bak battı ya, gelen de battım işte. Çok hayırlı olsun. Ha, neyse sen? Çabab Elisa. Hey, neyin sen? Color paint ediyordu. Ferit Merlin burada farklıdır yani. Çaba alıyor. Allah sen var eylesin. Uzun müddetten sonra görüştü yine. Herkese. Almışsan diyenler tebrik edebilirim. Bəli almışam. Daha doğrusu gedirəm almağa. Niye fikrimi değiştim? Mən bir saatim var idi Bulova. Instagram'da paylaşmıştım Open Box'ına, indirime düşmüştü, 200, 70 neçə dollardan düşmüştü, 79 dollara, mən ona 95 dollar vermiştim ve o saati, o saatle bu saatin arasında oxşarlıq çoxdu, fikirləşirdim ki onu alsam bu saatle eyni olacaq ve belə qərara geldim ki onu mən təzə almıştım, o saati qaytarım 95 dollar, üstüne 110 dollar koyum. İstədiyim saati alım. Onu prosta endirimdəydi, yəni almışdım, ne yalan deyim. Xoşum gəlmişdi o heç, amma endirimdə də olduğu üçün bir daha çox sevmişdim onun ki endirimdədir. Və o saati qaytarıb bu saati götürə bilirəm. Və bu saatdan sonra yəqin mən daha saat almayacağım. Sonra indi hal-hazırda onu qaytarsam, bunu alsam 3 dənə saatim olacaq. Onlar da evə çatım, nə saatləri sizə göstərəcəm. Saat həvəskarları varsa xahiş edirəm məni tək qoymasını yazsınlar ki sizdə nədir saatlarınız və komentlər təbii ki yoldaşım da oxuyur, evdəkilər də oxuyur. Görürsünlər ki tək mən döyürəm saat sevib alan, başqaları da bunda, başqaları da yəni ki alır. Qayıtdım, gəldim. Anu, mənim bura gətirən saat buradadır. Bəylərlə bu qadınla danışırdım. Görən kimi deyir, qayıtdın saatsin dedim, hə? Okey. Görürsünüz ki, 250 idi, 62 endirim, 188, tax 205. Amazon'da isə bu taxsiz 221 dollar idi, söz süper. Saat da buradadır. Və o mühtəşəm an. Bəli, saat deyənlərə təbrik edirəm. Saatı almışam. Gəldim, artıq evdəyəm. Mənim saat saxladığım qabdır. Bu için bunu təzə almışam, təzə gəlir. Bunun videosunu heç yerdə paylaşmamışdım səhvləməmsə. Bu ən birinci aldığımdır. Bu Bulova'nı qaytaracağam. Okey, budur, bu daha. Bunu indi qaytarıram. Deməli, gəldim bu saati qaytarmağa. Bu mağazadan almışam. Gözünüz saatla, mənim saatimlə tam oxşardı. Onun görə bunu qaytarıram. Gözünüz oxşarlıq çoxdur, amma bu daha yaxşı keyfiyyətdədir ona görə. Saxlama qərarına, bunu obrusunu qaytarma qərarına gəldim. Şimdi mağazaya girerim, görürüm indi qaytaranda bir problem olmayacak. Deməli maşının videosunu niyə çəkmirəm, onu deyim. Martın 5-i
Mənim bura gəlməyimin 5 ili tamam olacaq. Onunla bağlı bir dənə qısa demək olar ki 5 ilin özəti kimi bir dənə video çəkəcəyəm. Daha doğrusu əvvəllər necə problem olub, nələr olub, qısa olaraq onları heç yerdə paylaşmadığım videoları paylaşacağım və danışacağım bu 5 il ərzində nə baş verdi, nə inədi. Onca maşın videosunu saxlayıram. Martın 5-dən sonra hansı video gəlsə onu paylaşacağım. İndi maşını servisə gətirdim. O da maşın xarab olmayıb, heç nə olmayıb, təzə maşındır. Sadəcə mənə məktub gəlmişdi ki, həmin maşınlarda texniki problem olub bəzi modellərində. Ola bilsin bu modeldə də var. Çağırış elədilər ki, gəlin biz servisdə bunu yoxlayaq. Videonun əvvəlində dediyim kimi bu video biraz uzun oldu, biraz yorucu oldu. Daha doğrusu gün mənim üçün uzun oldu, indi montajda o video da uzun olmayacaq. Videonu bəyəndirsə like düyməsini basmağı unutmayın, kanala abunə olmağı unutmayın və bildiriş düyməsini də basın ki, növbəti videodan xəbəriniz olsun. Sağ olun, hələlik fikirlərinizi bildirməyi də unutmayın, əsas o da.